Qərb ərazi Gömrük İdarəsinin Əməliyyat və Tədqiqat İdarəsinə qaçaqmalçılıq yolu ilə qızıl zətnət əşyalarının gətiriləcəyi barədə əməliyyat məlumatı daxil olub. Aparılan ilkin araşdırma nəticəsində sözü gedən qaçaqmalçılıq predmetlərinin Türkiyə Respublikasından ölkəmizə yük daşıyan Mercedes markalı nəqliyyat vasitəsində gətiriləcəyi müəyyənləşdirilib. Mazımçay Gömrükü poçt vasitəsi ilə ölkə ərazisinə daxil olan Azərbaycan Respublikası vətəndaşının idarə etdiyi yük nəqliyyat vasitəsi Gömrük nəzarətindən keçdikdən sonra saxlanılıb və şifahi sorğu-sual zamanı sürücü nəqliyyat vasitəsində gömrük nəzarətindən gizlədilən və mütləq bəyan edilməli hər hansı predmetin olmadığını bildirib. Stasionar rentgen qurğusunda aparılan yoxlama zamanı Nəqliyyat vasitəsinin dartıcısında yerləşən hava balonunun içərisində şübhəli cizgilər müşahidə olunduğundan yük avtomobili ətraflı yoxlamaya cəlb olunub. Bu zaman hava balonunun içərisindən müxtəlif rəngli fayqalara bükülən, üzəri yapışqan lentlə sarılmış bağlamalarda 1400 ədəddən çox, ümumi çəkisi 5397 qram qızıl zənnət əşyaları aşkar olunub. Faktla bağlı araşdırma aparılır.